Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Valideynlərin nəzərinə, noyabrın 1-dən başlanılır, noyabrın 1-i saat 11:00-dan ilxı sinif şagirdlərinin elektron yer dəyişməsi prosesinə start veriləcək. Şagirdlərin yer dəyişməsi prosesi SYI Edu AZ portalı vasitəsilə həyata keçiriləcək. Referans AZ xəbər verir ki, bunu məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyinin direktoru Eşki Bağırov oktyabrın 29-da keçirilən briefingdə deyib. O bildirib ki, eyni zamanda müxtəlif səbəblərdən 10-cu siniflərə qeydiyyat üçün gecikən şagirdlər noyabrın 1-dən dekabrın 1-dək ümumi təhsil müəssisələrinə qəbul üçün SYI Edu AZ vasitəsilə müraciət edə bilərlər. Məktəbə hazırlıq qrupları və 1-ci siniflərin yer dəyişməsi prosesi isə noyabrın 25-i saat 11:00-dan etibarən aktiv ediləcək.